Salam ağıllı balalar. Bizim bugünkü Azərbaycan dil dərsindən olan mövzumuz ən böyük xəzinə mətni üzrə işdir. Eyni zamanda biz bugün bağlayıcılar haqqında məlumat əldə edəcəyik. Uşaqlar, siz artıq mətni oxumusunuz və həmişəki qaydaya əsasən biz mətində bizə məlum olmaya və yaxud başa düşməkdə çətinlik çəkdiyimiz sözün mənasını araşdırmağa çalışacağıq. Bu sözlərdən biri vali sözüdür. Mətində işlənmiş vali sözünün mənasını tapmaq lazımdır. Gəlin, onun üçün vali sözünün işləndiyi cümləni tapıb oxuyaq. Daha sonra isə onun mənasını izah eləməyə çalışaq. Həmin cümlə belədir. Söhbət zamanı gəncin ağlına heyran qalan hökmdar onu böyük bir şəhərin valisi təyin etdi. Ağlı balalar, vali vilayət hakimi, yəni ölkənin müəyyən bir hissəsini idarə edən şəxs mənasında işlənir. Yəni, burada hökmdar onu şəhərin valisi təyin etdiyi zaman şəhərin hakimi təyin etmişdir. Uşaqlar, indi isə növbəti tapşırığa nəzər salaq. Növbəti tapşırıq isə belədir. Sizcə kitabın son səhifəsində nə yazılmışdır? Ağlı balalar, siz mətni oxuduqca gördünüz ki, gənc kitabı oxuduğu zaman müxtəlif sənəd sahibi olur, müxtəlif sənədləri yələnmiş olur və öyrəndiyi sənədləri daha sonra tətbiq edir, varlanır, imkanı böyüyür və təbii ki, kitabın sonunu o səbirsizliklə gözləyirdi. Kitabın sonunda bir cümlə var idi ki, həmin cümləni oxumağa səy göstərdi. Həmin cümlə belədir. Gəlin, onu tapmaq üçün ya siz kitabı tərs çevirə bilərsiniz və yaxud mənim bu yazdığıma diqqət yetirə bilərsiniz. Əgər sən kitabı diqqətlə oxuyub bu səhifəyə çatmasansa, deməli, xəzinə sənin əlindədir. Ağlı balalar, kitabın son səhifəsində bu cümlə yazılmışdı. İndi mənim sizdən başqa bir xahişim olacaq. Xahişim ondan ibarətdir ki, mətnin ideyasını müəyyənləşdirmək lazımdır. Ağlı balalar, bugünə qədər mətnin ideyasını sizinlə bərabər mən təyin eləyirdim. Hal-hazırda isə mətnin ideyasının təyin edilməsini mən sizə tapşıracağım. Bunun üçün mətnin məzmununu bir daha nəzərdən keçirdin, daha sonra mətnin sonluqlarına doğru olan hissələri diqqətlə oxuyun və təbii ki, bundan əvvəl oxuduğumuz cümləyə nəzər yetirin və mətnin ideyasını müəyyənləşdirin. Çalışın həmin mətnin ideyasını atalar sözü ilə ifadə edəsiniz. İndi isə növbəti tapşırığımıza nəzər salaq. Növbəti tapşırığımız isə mətni əsasən sxemləri tamamlamaqdır. Ağlı balalar, görürsünüz ki, burada 4 sxem verilmişdir. Sxemlərdən yuxarıda verilən düzbucaqlı formasında olan hissədə gəncin qarşısına çıxan fürsətlər, yəni kitabı oxuduqca o nələri öyrəndi, hansı bacarıqlara yiyələndi, bax onları yazacaqsınız. Və bu bacarıqlar sayəsində qazandığın nailiyyətləri isə oval formada olan hissədə yazacaqsınız. Mən nümunə olaraq birini sizin üçün qeyd eləmişəm, gəlin onunla tanış olaq. Fars, ərəb və hind dillərini öyrəndi və nəticədə nə qazandı? Nəticədə onun hansı nailiyyəti oldu? Tərcüməçilik etməklə çörək pulu qazandı. Digər 3 sxemi isə tamamlamaq sizin öhdənizə düşəcək. Uşaqlar, və sonda bizim başqa bir tapşırığımız olacaq ki, biz bu tapşırıq nəticəsində həmçinin dil qaydasına da nəzər salacağıq. Uşaqlar, tapşırığımız belədir. Həmin tapşırıq sizin kitabınızın 77-ci səhifəsində 4-cü tapşırıqdır. Sadəcə olaraq orada mətndə mavi rənglə verilmiş sözlərin cümlədəki funksiyasını müəyyən etmək tələb olunur. Mən isə həmin sözlərin sizin tərəfinizdən daha aydın görülməli üçün onu qırmızı rəngdə qeyd eləmişəm. Ona görə şərtdə qırmızı rənglə verilmiş sözlərin cümlədəki funksiyasını təyin etmək tələb olunur. Uşaqlar, siz həmin cümlələri eyni zamanda kitabınızı açaraq izləyə bilərsiniz. Gəlin, birinci cümləyə baxaq. Həmin cümlədə çünki sözünün funksiyasını müəyyən edək. Çox çətin günlər yaşadıq, çünki çox yoxsul idik. Ağlı ballar, gəlin düşünək, burada çünki sözü hansı funksiyada iştirak edib? Gördüyünüz kimi, çünki sözünə istifadə eləməsək, burada sanki iki fərqli cümlə görürük. Çox çətin günlər yaşadıq, bu birinci cümlə. İkinci cümlə isə çox yoxsul idik. Uşaqlar, əgər iki müxtəlif cümləni bir cümlədə birləşdirmək istəyirsə, biz çünki sözündən istifadə edə bilərik. Deməli, buradakı çünki sözünün funksiyası, yəni vəzifəsi, rolu, İki cümləni bir-birinə bağlamaqdan, birləşdirməkdən ibarətdir. Gəlin, növbəti cümləyə baxaq.
Buna görə də böyük bir həvəslə fars və ərəb dillərini öyrənməyə başladım. Gördüyünüz kimi buradakı və sözü iki sözü bir-birinə yaxınlaşdırıb, birləşdirib. Deməli, bu cümlədəki və sözünün əsas funksiyası, yəni vəzifəsi iki sözü bir-biri ilə birləşdirməkdən ibarətdir. Növbəti cümləyə baxaq. Növbəti cümlədə çox keçmədi ki, onun şəhəri ölkənin ən zəngin şəhərinə çevrildi. Uşaqlar, buradakı ən sözünün mənasını izah eləmək üçün, yəni onun funksiyasını daha yaxşı diqqətə çatdırmaq üçün, gəlin ən sözü işlənmədən cümləni oxuyaq. Çox keçmədi ki, onun şəhəri ölkənin zəngin şəhərinə çevrildi. Görürsünüz, sadə bir cümlə oldu. Amma mən ən sözünü artırdıqda isə, çox keçmədi ki, onun şəhəri ölkənin ən zəngin şəhərinə çevrildi. Burada isə mən sözün qüvvətini daha da artırdım. Yəni, ən sözünü əlavə eləməklə zəngin sözünün qüvvətini daha da artırdım. Deməli, burada onun əsas funksiyası sözün qüvvətinin artırılmasından ibarətdir. Gəlin başqa cümlələri də nəzər salaq, çünki burada mavi rənglə verilmiş 5 söz var. Növbəti cümləmiz budur. Bu dilləri öyrəndikdən sonra kitabı oxumağı başladı, ancaq bir qədər sonra kitabdakı yazılar hint dilində davam edirdi. Uşaqlar, görürsünüz ki, burada da ancaq sözünü çıxarsaq, iki fərqli cümlə görürük. Bu dilləri öyrəndikdən sonra kitab oxumağa başladı, bu bir cümlə. İndi ikinci cümləyə nəzər salaq. Bir qədər sonra kitabdakı yazılar hint dilində davam edirdi. Deməli, iki fərqli cümləni bir cümlədə birləşdirərkən biz ancaq sözündən istifadə edə bilərik. Burada da çünki sözündə olduğu kimi iki cümlə bir-biri ilə birləşmişdir. Yəni, ancaq sözünün funksiyası, rolu iki fərqli cümləni bir cümlədə birləşdirməkdən ibarətdir. Gəlin, 5-ciyə baxaq. Gənc isə xəzinənin sirrini başqasına vermək istəmir və böyük bir səbirlə bütün bu dilləri öyrənirdi. Bəs buradakı isə sözünün mənası nədən ibarətdir? Daha doğrusu, isə sözünün funksiyası nədən ibarətdir? Uşaqlar, buradakı isə sözə mənaçaları qatır. Mətnimizdə mavi rəngdə verilən 5 sözün hansı funksiyanı özündə daşıdığını öyrəndik. İndi isə gəlin bugünkü dərsimizlə tanış olaq. Bugünkü dil qaydalarına aid olan hissəmiz bağlayıcılarla bağlıdır. Ağıllı ballar, biz bugünə qədər müxtəlif köməkçi nitqsələri haqqında məlumatlar əldə eləmişik. Köməkçi nitqsələrindən danışdıq, daha sonra isə köməkçi nitqsələrinin əsas nitqsələrindən fərqini öyrəndik. Köməkçi nitqsələrinin leksik mənaya malik olmadığını, amma qramatik mənaya malik olduğunu özümüz üçün aydınlaşdırdıq. Və bundan əvvəlki dərslərimizdə də bir neçə köməkçi nitqsəsi ilə tanış olmuşduq. Bugün isə biz köməkçi nitqsələrindən biri olan bağlayıcılarla tanış olacağıq. Bağlayıcılar köməkçi nitqsəsi kimi heç bir suala cavab vermir, heç bir cümlə üzvü olmur və onun heç bir sualı yoxdur. Eyni zamanda onu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bağlayıcılar cümlədə müxtəlif funksiyaları yerinə yetirə bilərlər. Bağlayıcının əsas digər nitqsələrindən, köməkçi nitqsələrindən fərqi ondan ibarətdir ki, bağlayıcılar həm sözü sözə, həm də cümləni cümləyə bağlaya bilir. Uşaqlar, gəlin bağlayıcıların növləri ilə tanış olaq. Mən bağlayıcıların növləri dedikdə, bağlayıcıların cümlədə yerinə yetirdiyi funksiyanı nəzərdə tuturam. Bağlayıcı cümlədə birləşdirmə, qarşılaşdırma, səbəb kimi funksiyaları yerinə yetirə bilər. Gəlin, baxaq görə, birləşdirmə funksiyası deyəndə biz hansı bağlayıcını buna nümunə çəkə bilərik? Məsələn, bu birləşdirmə dedikdə və bağlayıcısı ola bilər. Gəlin, burada nümunə olaraq və bağlayıcısını yazaq. Gördüyünüz kimi və bağlayıcısını birləşdirmə funksiyasını yerinə yetirir. Bəs görürsən, qarşılaşdırma və səbəb bağlayıcıları hansılardır? Yəni, onlara nümunə olaraq nəyi çəkə bilərik? Uşaqlar, qarşılaşdırma bağlayıcısı kimi ancağı misal çəkə bilərik. Bu, bizim test istifadə elədiyimiz bir sözdür. Ancaq bundan əvvəlkində də biz bu sözdən istifadə eləmişdik. Səbəb bağlayıcısı kimi isə çünkidən istifadə eləyə bilərik. Burada qeyd eləyirik. Bu qədər ağıllı ballı. Biz artıq birləşdirmə, qarşılaşdırma və səbəb bağlayıcılarını özümüz üçün aydınlaşdırdıq. İndi isə gəlin
dərs bitdikdən sonra sizin edəcəyiniz tapşırıqlara nəzər salaq. Həmin tapşırıqlar bunlardır. Səhifə 77-də çalışma 2 və 5-i yerinə yetirmək lazımdır. Ağlı ballar, səhifə 77-də ikinci tapşırıq sırf bizim mətnimizlə bağlı olan tapşırıqdır və burada siz əsərin qəhrəmanının müxtəlif keyfiyyətlərini sadalayacaqsınız. 5-ci tapşırıq isə dil qaydamızla bağlıdır. Burada müxtəlif bağlayıcılar verilmişdir və siz həmin bağlayıcılara uyğun cümlələrlə birləşdirəcəksiniz. İkinci, mətnin məzmunu ilə bağlı məlumatları sxemdə yerləşdirmək lazımdır. Həmin sxem bu sxemdir. Az öncə mən bu haqda sizə məlumat vermişdim və növbəti bizim 3-cü tapşırığımız isə növbəti dərsimizə hazırlaşmaqdır. Yəni ilk dərs mətnini oxuyacaqsınız. Bu qədər ağıllı balla. Biz bugünə lazım olan tapşırıqların həllini artıq yekunlaşdırdıq və sonda sizə koronavirus haqqında məlumat çatdırmaq istəyirəm. Bilirsiniz ki, gündən günə koronavirus təhlükəsi daha da yaxınlaşır, yəni çoxlu insan bu təhlükə ilə üzləşir. Və siz necə edə bilərsiniz ki, bu təhlükədən yan keçəsiniz? Bunun üçün maska taxmaq, başqaları ilə ara məsafəni gözləmək və dezinfeksiya edici vasitələrdən daim istifadə etmək lazımdır. Sağ olun, sağlam olun. Növbəti dərslərdə mütləq görüşərik. Salam əziz balalar. Bugünkü dərsimizdə biz yenə də vurma və bölmə əməlləri, tənliklər haqqında danışacağıq. Dərsliyimizin 44-cü səhifəsindəki tapşırıqları birlikdə həll etməyə çalışacağıq. Gəlin vaxt itirmədən dərsimizə başlayaq. İlk həllinə başlayacağımız tapşırıq ikinci tapşırıq olacaq. İkinci tapşırıqda yenə də bir neçə məsələ verilmişdir. Həmin məsələlərdən birini birlikdə həll edək, qalanlarını isə verilmiş izahın köməyi ilə yəqin ki, asanlıqla həll edə bilərsiniz. Verilmiş məsələyə uyğun iki tənlik qurmaq tələb olunur. Gəlin məsələnin şərti ilə tanış olaq. Futbol komandasının üzvlərinə alınan idman köynəkləri üçün 104 manat pul ödənildi. Bir köynəyin qiymətinin 8 manat olduğunu bilərək neçə köynək alındığını tapın. Həmişə olduğu kimi məsələni bir daha oxuyub və yenidən məsələdə nəyin məlum olduğunu və ya nəyi tapacağımızı birlikdə qeyd etməyə çalışaq. Nə məlumdur uşaqlar? İdman köynəkləri üçün 104 manat pul ödənilibdir və bir köynəyin qiyməti 8 manatdır. Bəs gəlin görək nəyi tapmalıyıq, neçə köynək alındığını tapın. Bax, bu məsələyə uyğun biz iki tənlik quracaq. Gəlin tənliklərin qurulmasına başlayaq. Birinci tənliyi quraq. Əgər köynəklərin sayını biz x ilə işarə etsək, və bir köynəyin qiyməti də 8 manatdırsa, o zaman 8-i x-ə vurmaqla köynəklərin hamısına verilən pulun miqdarını almalıyıq. Onda tənliyimiz bu cür yazılacaq. 8 vurulsun x bərabərdir 104. Gəlin indi ikinci tənliyimizi quraq. İkinci tənliyi qurmaq üçün uşaqlar, elə bax bu ifadə özü də bizə kömək olacaq. Belə ki, vurma və bölmənin qarşılıqlı əlaqəsinə görə artıq biz bilirik ki, 104-ü x-a da böldükdə nəticədə 8-i almalıyıq. İndi gəlin bunu sözlə ifadə edək. 104 köynəklərin hamısına verilən ümumi pulu göstərirdi. Yəni, həmin o pulu köynəklərin sayına, hansı ki biz onu x ilə işarə etmişik, 104-ü x-a böldükdə nəticədə bir köynəyə verilən pulun miqdarını tapmalıyıq, yəni 8 manatı. Artıq tənliklərimiz hazırdır. İndi gəlin bu tənlikləri həll edək. Birinci tənlikdən görürük ki, x-in qiymətini tapmaq üçün bölmə əməlindən istifadə etməliyik. Belə ki, 104-ü 8-ə bölməliyik və nəticədə 13 ədədini alacaq. İndi gəlin ikinci tənliyimizi həll edək. İkinci tənlikdə də bölmə əməli verilmişdir və biz ötən dəfə dərsimizdə müəyyən etdik ki, böləni tapmaq üçün gərək bölünəni qismətə bölək və nəticədə yenə də 13 ədədini aldıq. Fikir versəz uşaqlar, hər iki tənliyi biz eyni misalın köməyi ilə həll etmiş olduq. Beləliklə, cavab 13 köynək almışdır. Artıq köynəklərin sayı bizə məlumdur. İndi gəlin tənliklərin həllinin doğruluğunu yoxlayaq. Hər iki tənlikdə aldığımız 13 ədədini tənlikdə x-in yerinə qoymaqla
tənliyin həllinin doğruluğunu yoxlaya bilərik. Belə ki, 8-i 13-ə vurduqda hasil 104-ə bərabərdir. Digər tənlikdə isə 104-ü 13-ə böldükdə qismət 8-ə bərabərdir. Bu da artıq sizə vurma və bölmənin bir daha qarşılıqlı əlaqəsini aydın göstərir. Gəlin bir başqa tapşırıq nümunəsinə baxaq. Dərsliyinizdəki üçüncü tapşırığı istərdin birlikdə həll etməyə çalışaq. Həmin tapşırıqda iki variantda nümunələr verilmişdir. Həmin nümunələrdən birini birlikdə həll edəcəyik. Ədəd robotu girişə daxil edilən ədəd üzərində müəyyən olunmuş qayda ilə əməliyyat apararaq nəticəni çıxışa ötürür. Verilən qayda ilə işləyən robotun çıxışındakı ədədləri tapın və cədvəlləri dəftərinizdə doldurun. Uşaqlar, gəlin əvvəlcə qayda ilə tanış olaq. Baxın, bu cədvəlin yuxarı hissəsində qayda göstərilmişdir. 624 bölünsün A bərabərdir B. Və robotun təsvirinə fikir versəniz, girişdə daxil olan ədədlər, hansı ki bu ədədlər A-ya bərabərdir, A-nın qiymətləri isə bizə verilmişdir. Deməli, belə aydın olur ki, bu ədədləri növbə ilə A-nın yerinə qoyub, çıxışda alınan ədədləri müəyyən etməliyik. Gəlin həmin bölmələri yerinə yetirək. 624-ü 4-ə bölməliyik. 624-ü 4-ə bölsək, nəticədə çıxışda 156 ədədini alacaq. 624-ü 3-ə böldükdə 600-ün içində 3, 200 dəfə, 24-ü də 3-ə böldükdə 8-ə bərabərdir. Beləliklə, qismət 208-ə bərabərdir. Və daha sonra 624-ü 8-ə bölürük və nəticədə 78 ədədini almış oluruq. Gəlin bir başqa tapşırıq nümunəsinə baxaq. Bərabərliyin sağ və sol tərəfindəki vuruqları müqayisə etməklə dəyişənlərə uyğun ədədləri tapın. 12 vurulsun B bərabərdir, 48 vurulsun 3. Bərabərliyin sol tərəfində 12 vur B ifadəsi var, sağ tərəfində isə 48 vurulsun 3 ifadəsi var. Gəlin, uşaqlar, 48-i iki ədədin hasili şəklində göstərək və elə edək ki, həmin ədədlərdən biri 12-yə bərabər olsun. Yəqin ki, müəyyən etdiniz, bu 12 vur 4 hasili olacaq. O zaman bərabərliyimizi yazaq. 12 vurulsun B bərabərdir. 48-i 12 vur 4 hasili ilə əvəz etdik. Daha sonra yerdə qalan vur 3-ü də yazdıq. Gəlin, baxaq uşaqlar, bərabərliyin hər iki tərəfində dayanan 12 ədədləri eynidir. Fərqli olan nədir? Sol tərəfdəki B ədədi belə müəyyən olunur ki, sağ tərəfdəki 4 vur 3 ifadəsinə bərabər olacaq. Artıq buradan müəyyən olunur ki, B bərabərdir, 12 olacaqdır. İndi gəlin digər bərabərliyə baxaq. Bərabərliyin sağ tərəfində 90 vur 6 ifadəsi var, sol tərəfində isə C vurulsun 3 ifadəsi var. Burada biz həm 90-ı 2 vuruğun hasili şəklində göstərə bilərik. Belə ki, həmin vuruqlardan biri mütləq 3-ə bərabər olmalıdır. O cümlədən 6-nı da 2 vuruğun hasili kimi göstərə bilərik. Çünki 6 da vuruqlardan biri 3 olmaqla 2 vuruğun hasili şəklində göstərmək mümkündür. Gəlin, biz 90-ı 2 vuruğun hasili şəklində göstərək. Belə ki, 90-ı 2 vuruğun hasili həmçinin vuruqlardan əgər biri də 3 olmaq şərti ilə göstərmək istəsək, o zaman 3 vur 30 kimi yazacaq. Daha sonra qalan vur 6-nı da qeyd edirik. Bərabərdir. Bərabərliyin sağ tərəfindəki C vur 3 ifadəsini yazırıq. Fikir verin uşaqlar, bərabərliyin hər iki tərəfindəki 3 ədədləri eynidir. Fərqli olan nədir? Sağ tərəfdəki C, sol tərəfdəki 30 vur 6 ifadəsinə bərabərdir. Buradan belə aydın olur ki, C bərabərdir. 30-u 6-ya vurduqda 180 edir. Deməli, C-nin qiyməti 180-ə bərabərdir. Həmişə olduğu kimi, bugün də dərsimizin sonunda bir daha gigiyena qaydalarını yadınıza salmaq istərdim. Uşaqlar, ehtiyatlı olun, gigiyena qaydalarına mütləq əməl etmək lazımdır.
maskadan istifadə etməyi, ara məsafəsi saxlamağı və əllərinizi tez-tez sabunla yumağı unutmayın. Unutmayın ki, əgər siz sağlam olsanız, ətrafdakı insanların da sağlamlığını qorumuş olacaqsınız. Sağ olun, salamat qalın. Gələn dərsimizdə görüşənə qədər. Salam uşaqlar. Bugünləri biz sizlə Azərbaycanda olan qədim körpülərdən danışacağıq. Qədim körpüləri keçmiş zamanlarda əsasən taxtadan dikərdilər. Bu taxtadan tikilən körpülər isə kiçik ölçülü, yəni ensiz çayları birləşdirərdi. Daha qədim zamanlarda deyilənə görə iplərdən birləşdirilmiş körpülər də olub ki, onlar asma körpüləri idi və bir qayanı o birisi qaya ilə birləşdirərdi. Amma zamanı keçdikcə İnsanlar daha ağır yüklər daşımağa başlayır, bir kəndi o birisi kəndlə birləşdirən körpülər əmələ gəlir. Ona görə də daşdan körpülər tikməyə başlayırlar. Azərbaycanda ən məşhur körpü Xudafərin körpüləri sayılır. Nə üçün körpülər? Çünki o silsilə körpülərdir. Neçə sıralama körpüdən ibarətdir Xudafərin körpüsü? İlk körpünün uzunluğu 130 metrdir və eni 6 metrdir. O birisi körpünün isə uzunluğu 200 metr, eni isə 4,5 metrdir. Bu körpülər Azərbaycanın şimal və cənubunu birləşdirir və Azərbaycanlılar üçün çox doğma bir məkandır, çox sevindirici haldır ki, Azərbaycan əskərləri baş komandanın köməkliyi ilə bu torpağımızı geri qaytardılar. Hal-hazırda Xudafərin körpüsü artıq bizimdir. Bundan başqa Azərbaycanda çox qəribə və qədim körpülər çoxdur. Bu qədim körpülərdən biri də Gədəbəydə olan qanlı körpüdür. Nə üçün qanlı? Çünki onun eni çox az olduğuna görə onun üzərindən keçmək çox çətindir, çox qorxuludur uşaqlar. Onun məhəccəri belə yoxdur. Və deyilənə görə keçmiş zamanlarda onun üzərindən qatar keçirmiş. Və həmçinin də mən sizə sınıq körpünü misal çəkmək istəyərdim. Nə üçün sınıq? Çünki onun üzərində bir hissədə qabarıq hissə var və buna görə də bu körpüyə sınıq körpü adı verilir. Müasir dövrümüzdə texnika inkişaf edir, avtomobillərin sayı gündən günə artır. Ona görə məcburiyyət şəklində təkcə çayların, dənizlərin üzərindən yox, həmçinin də yolların üzərindən körpülər çəkilir. Bu körpülərin bəziləri asma körpüləri adlanır. Buna da misal Heydər Əliyev prospektində olan körpünü misal çəkə bilərik. Buna piyada keçidlərində misal çəkə bilərəm. Bu da körpü formasındadır, ancaq insanların bir tərəfdən o birisi tərəfə keçməsinə kömək edir. Bugünləri mən istərdim ki, deməli, Qubadlının simvollarından birinə dönmüş bu körpünü təsvir edək sizlə, əvvəlcə sadə qələmlə, sonra isə pastel qələmlər vasitəsilə təsvir edək. Deməli, ilk öncə uşaqlar, deməli, vərəqimizi uzunluğa qoyuruq. Vərəqimizin bir hissəsindən belə bir xətt çəkirik. Bu sınıq körpü təəssüf ki, bəzi hissələri dağıdılmış formadadır. Müasir dövrümüzdə aşağı hissəsini qeyd edirik və yuxarı hissəsini belə qabarıq formada təsvir edirik və daxili hissəsində şərq ölkələrinə məxsus olan bir formanı təsvir edirik. Deməli, içəri hissədə uşaqlar artıq çayı göstərməliyik. Yəni, bizim tərəfə gələndə çayı enini göstərir, arxa tərəfə gedəndə yavaş-yavaş kiçilir. Və çay üçün belə xəttlər verə bilərik. Arxa hissədə isə Qubadlı dağ zonası olduğuna görə belə dağ təsviri verə bilərik. İndi isə keçirik kağızda bu işlərimizi görməyə. Deməli, başlayırıq birinci körpümüzü təsvir etməyə qələmlə. Siz rəngli karandaşlardan da istifadə edə bilərsiniz. Həmçinin pastel qələmdən istifadə edə bilərsiniz. Deməli, bu arka hissəsini, keçid hissəsini göstərəndən sonra onun daxili hissəsi, ümumi qalınlığını bir hissədən veririk.
Və o hissəni tünt rəngdə rəngləyirik. Çünki ora işıq düşmür. Və sonra isə uşaqlar. Deməli, əsas bizi körpümüzü biraz açıq rəngdə rəngləyirik. Qəhvənin açıq rəngində rəngləyirik. Qəhvəyə biraz buz da qatacağım. Və sonra isə üzərində daşları hiss elətdirin. Daşları çəkmək üçün isə xətləri bir-birin üzərində vermək olmaz. Yəni, bir az sürüşük formada xətləri göstəririk. İkinci hissəsini də buradan göstərə bilərik ki, arxa planında körpünün o birisi hissəsi var. Beləliklə, biz körpü hissəsini bitirərək keçirik çayımıza. Çayı çəkmək üçün isə mavi rəng istifadə edirəm. Hələ ki, açıq mavi istifadə edirəm və mavi ilə rəngləyirəm. Amma çay çəkəndə əsas nəyə diqqət etməliyik? Suyun üzərində olan əşyanın, obyektin əksi suya düşməlidir. Ona görə qəhvəyi rəngi götürərək üzərində gəzdiririk. Beləliklə, hər tərəfdə uşaqlar yuxarıda olan deməli, obyektin, məsəl üçün bizdə körpüdürsə, onun əksi suya düşməlidir. Və çayın kənar hissələrini, göstəririk. Bura isə yaşıl rəng verməliyik. Əgər qış vaxtını təsvir edirsinizsə, onda ağ rəng istifadə edə bilərsiniz. Yəni, qarlı bir zaman təsvir edirsinizsə. Dağların yuxarı hissəsini daha soyuq rənglərdə təsvir edirik. Çünki dağlar başı qarlı olduğuna görə göy rəngi daha çox burada istifadə edəcəyik. Göy rəngdən işimizi tamamladıqdan sonra bir az yaşıllıq veririk. Yaşılda yenə də soyuq yaşıl istifadə edirik. Həmçinin də körpünün daxili hissəsinə yaşıllıq veririk, amma ora bir az İsti yaşıl da əlavə edirik, çünki artıq bizim qarşımızda durur. Yəni, bizə yaxınlaşan hissə olduğuna görə, bura bir az isti yaşıl əlavə edirik. Və suyun üzərinə də bir az gəzdiririk. Deməli, qalanı kənarını
Yenə də biraz tündləşdirirəm. Və artıq son işim səmanı rəngləmək və işimi tamamlamaq olacaq. Beləliklə uşaqlar, səmaya mavi rəng vuraraq işimi tamamlayıram. Mavi rəngi tam rəngləməyə bilərsiniz, yəni bəzi hissələrini ağ saxlaya bilərsiniz. Bu da buludluq hava kimi görsənə bilər. Beləliklə uşaqlar, bugünkü işimizi yavaş-yavaş tamamlayırıq. Beləliklə uşaqlar, biz bugünləri sizlə qədim körpülərdən danışdıq və Azərbaycanın ən qədim körpülərindən biri olan Qubadlı körpüsünü təsvir etdik. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər. Salam uşaqlar, xoş gördük hər birinizi yenidən. Uşaqlar, biz bir neçə dərsdik ki, sizinlə birlikdə Scratch proqramını öyrənirik. Bugün isə birlikdə skriptlər haqqında bildiklərimizi daha da möhkəmləndirəcəyik. Amma öncə gəlin, biz alqoritmlər haqqında bildiklərimizi qısa olaraq yadımıza salaq. Alqoritm nə idi? Alqoritm yerinə yetirilməli olan müəyyən hərəkətlər ardıcıllığıdır, hansı ki, həmin hərəkətlər ardıcıllığının mütləq ki, bir məqsədi olur. Alqoritmi tərtib etməyin uşaqlar 3 forması var. Mətin şəklində, blok sxem şəklində və proqram şəklində. Gəlin belə bir alqoritmə baxaq. Burada alqoritm görürük ki, mətin şəklində verilibdir bizə. Gəlin bu alqoritmi oxuyaq. Yanlış yazılmış simvolu silmək üçün sıçanın göstəricisini ondan sonra yerləşdirmək, göstəricini gətirmək və sıçanın sol düyməsini klikləmək və backspace düyməsini basmaq lazımdır. Bu bir alqoritmdir, hansı ki bu alqoritmdə bir məqsəd var. Məqsəd nədir? Yanlış yazılmış simvolu silmək. Bu alqoritm bizə mətin şəklində verilibdir. Sizcə biz bu alqoritmi blok sxemə çevirsək, o zaman burada yazılmış informasiyanı nə etmiş olacaq? Biz burada informasiyanı emal etmiş olacaq. Gəlin bu informasiyanı emal edək və onu blok sxem şəklində göstərək. Ancaq öncə, təbii ki, burada alqoritmin addımlarını müəyyən etməliyik. Burada alqoritmin 3 addımı var. Sıçan göstəricisini simvoldan sonra yerin üzərinə gətirmək, sıçanın sol düyməsini klikləmək və backspace düyməsini basmaq. Bunlar alqoritmin addımlarıdır. Biz bu addımları blok sxemə çevirək. Amma burada bir əksiklik var. Burada şərtimiz çatışmır. Şərtimiz nədən ibarətdir? Simvol yanlış yazılıb mı? Biz hər simvolu silməməliyik uşaqlar. Biz sadəcə yanlış yazılmış simvolu silməliyik. Ondan öncə silməmişdən qabaq biz şərti yoxlamalıyıq. Həmin simvol yanlış yazılıbmı? Əgər yanlış yazılıbsa, ondan sonra biz bu alqoritmi icra edəcəyik. Əgər simvol yanlış yazılmayıbsa, o zaman biz heç nə etməyəcəyik. Yanlış yazılmamış bir simvolu silməyə ehtiyac yoxdur. Blok sxemi tərtib etmək üçün bizim bax bu bloklara ehtiyacımız var. Bilirik ki, bütün alqoritmlərin mütləq bir başlanğıcı və bir sonu olur. Biz blok sxemlərdə başlanğıcı və sonu oval şəklində olan blok vasitəsilə göstəririk. Alqoritmin addımları, hərəkətlər düzbucaqlı formasında olan blokların içərisində yerləşdirilir və şərt bloku var. Şərt bloku da fiqurun içərisində yerləşdirilir. Buradakı şərt nədir? Simvol yanlış yazılıbmı? Bizim şərtimiz budur. Bloklarımız hazırdır. İndi gəlin bu blokları oxlarla birləşdirək və beləliklə də sxemimiz hazır olmuş olsun. Bu şəkildə blokları oxlarla birləşdiririk və blok sxemimiz hazırdır. Gəlin hazır olan blok sxemimizi bir də oxuyaq. Başlanğıc, simvol yanlış yazılıbmı? Bəli. Əgər simvol yanlış yazılıbsa, sıçanın göstəricisini simvoldan sonraki yerə gətir, sıçanın sol düyməsini kliklə və backspace düyməsini seç. Bu şəkildə simvol silinmiş olur və alqoritmimiz sona çatmış olur.
Yenidən şərtdə qayıtsam, simvol yanlış yazılıbmı? Əgər cavabım xeyirdirsə, bu zaman alqoritmim sona çatır. Bu addımları yerinə yetirməyimə ehtiyac yoxdur. Uşaqlar, biz bu mətni oxuduq, ondan məlumat aldıq, informasiyanı emal etdik, yəni onu blok sxem şəklinə çevirdik və yaddaşda saxladıq. Bəs yaxşı, sizcə kompüter bu alqoritmi, bu blok sxemi bu şəkildə başa düşə bilərmi? Əlbəttə ki, xeyir, başa düşə bilməz. Kompüter sadəcə proqramları başa düşür. Ona görə də biz bu alqoritmi proqram şəklində kompüterə başa salmalıyıq. Proqram yazmaq üçün də biz hansı proqramı öyrənirik? Bunun üçün də biz Scratch proqramını öyrənirik. Scratch proqramlaşdırma mühiti elə bir proqramdır ki, orada cizgi filmi və yaxud da oyun yaratmaq mümkündür. Burada Sprite nədir? Sprite cizgi filminin və yaxud da oyunumuzun personajıdır, qəhrəmandır. Hansı ki, bizim yazdığımız proqram əsasında həmin Sprite hərəkət edir. Gəlin bu cizgi filmini təhlil edək. Bu cizgi filmində gördüyümüz kimi iki sprite var, pişik sprite və sıçan sprite. Skriptlər necə işə salınır? Skriptlər gördüyümüz kimi yaşıl bayraq kliklənəndə işə salınır, yəni yaşıl bayraq kliklənir, daha sonra spriteler hərəkət etməyə başlayır. Sıçan sprite nə edir? Sıçan sprite danışır və gizlənir. Pişik sprite nə edir? Pişik sprite gözləyir və danışır. Gəlin indi bu spriteler üçün yazılan skriptləri təhlil edək. Gördüyümüz kimi, mərkəz hissədə uşaqlar, proqram, skript artıq hazırdır. Yaşıl bayraq kliklənəndə sıçan nə edir? Tut məni deyir, 2 saniyə gözləyir və gizlənir. Bu, sıçanın hərəkət etməsi üçün lazım olan skripti bu şəkildə tərtib olunubdur. İndi gəlin, pişiyin skriptinə diqqət yetirək. Pişik üçün lazım olan skript bayraq kliklənlikdə 2 saniyə gözlə, alınmadı sözünü de bu şəkildə. Bu isə pişik üçün lazım olan skripti. Uşaqlar, biz hansı sprite-a skript yazmaq istəyiriksə, mütləq siyahıdan həmin sprite-i seçməyi. Burada öncə pişik sprite-ını seçirik, daha sonra mərkəz hissəyə gəlib ona skript hazırlayırıq. Gəlin indi isə uşaqlar, bu danışdıqlarımızı daha yaxşı başa düşmək üçün platformadakı tapşırıqlarımıza baxaq. Platformada birinci tapşırıqda uşaqlar, biz özümüz bu skriptləri yığacağıq. Tapşırıqda qeyd etdiyim kimi nə istənildiyini bilmək üçün, əgər başa düşmürüksə, bu zaman ipucu bölməsindən istifadə edirik, tapşırıqların siyahısını açırıq və orada göstərilir. Burada biz ilk öncə sıçan sprite-ını seçirik və sıçan üçün skripti yığmağa başlayırıq. Bu zaman əmrləri, təbii ki, əmrlər siyahısı hissəsindən götürürük. Yaşıl bayraq klikləndikdə sıçan nə etməlidir? Tut məni dedikdən sonra sıçan gizlənməlidir. Bu qədər uşaqlar, artıq sıçan üçün lazım olan skriptimiz hazırdır. Gəlin indi növbəti tapşırığa baxaq. İpucu bölməsindən istifadə edirik. Tapşırıqların siyahısı açılır. Cücə sprite üçün skript əlavə edin və begemot sprite üçün skript əlavə edin. Tapşırıqları bu şəkildə oxuyuruq. Cücə sprite-ını klikledikdən sonra o əvvəlcə libasını dəyişməlidir və sonra salam sözünü deməlidir. İlk öncə biz təbii ki nə edirik? Cücə sprite-ını seçirik və mərkəz hissədə onun skriptini tərtib etməyə başlayırıq. Sprite klikləndikdə növbəti libas, yəni o görünüşünü dəyişəcək və salam sözünü deyəcək. Gəlin indi layihəmizi işə salaq. Gördüyümüz kimi layihə işə salındı, cücə görüntüsünü dəyişdi və salam sözünü dedi. Begemot sprite üçün skript tərtib etməyə uşaqlar sizin öhdənizə buraxıram. Bu şəkildə ipucu pəncərəsindən istifadə edərək skriptləri tərtib edə bilərsiniz. Növbəti tapşırığımıza baxaq. Bu tapşırıqda yenə görürük ki, bizim spritelara uyğun olmayan bir fon burada görürük. Biz nə etməliyik? Təbii ki, bu fonu dəyişməliyik. Fonu dəyişmək üçün, başqa fon əlavə etmək üçün səhnədən fon əlavə et simgəsinin üzərinə klikləyirik və fonlar olan kitabxana bu şəkildə açılır. Biz bizə uyğun olan meşə fonunu seçirik və bu şəkildə layihəmizi əlavə edirik. Gördüyümüz kimi artıq spritelarla fonumuz bir-birini tamamladı. Belə bir tapşırığa baxaq. Bu öncəki dərslərdə öyrəndiyimiz tapşırıqları yadımıza salmaq üçündür. Burada robotun labirintdən çıxması üçün lazım olan əmrlər ardıcıllığını qeyd etmək lazımdır. Biz nə edirik? Təbii ki, irəli addım at və sağa-sola dön əmrlərindən istifadə edərək robotun labirintdən çıxmasını təmin edirik.
Bu qədər uşaqlar, tapşırıqları bitirdikdən sonra platformada tapşırıqlarınızı qiymətləndirməyi unutmayın. Sonda uşaqlar, yenidən sizə xatırlatmaq istəyirəm ki, pandemiya zamanı bəzi davranış qaydalarına mütləq riayət edək. Əllərimizi yumağı, maskadan istifadə etməyi və sosial məsafəmizi qorumağı unutmuruq. Sağ olun, növbəti dərslərə qədər.